Yuxusu da gəlir, istidən yata bilmir. Bir ilə mənə ya, başına onun peki ilə, onunla dolanıra, qonşulara gedir, su gətiririk. Ayağı yoldur, qonşulara ayağı yoldur, suna gedirik. İçinməyə şərait yox. Çox çətin olur da, uşaqlarla, nə bilir, su yox, bir şey yox. Ancaq odunu qonşuların həyətindən getirirəm. Bəs necə yunursunuz bu yayda? Yunuləmişik ki. Bir dənə uşaqlar kimi izləyirəm, tüfaqla su qoyub. Qışda lap soyuq olur, külək də vurur, yayda da istidən oturmaq olmur. Məktiblərə gedirəm, məktiblərdən köməkli yeyirlər, hər an onu iş düşür, fəhlə işə gedirəm, işləyirəm. Ələ namı heç bir işə götürmürlər məni, eğer soruma görə. Allahı icra hakimiyyətində getmişəm, yoldaşımla, hələ kişi uşaq olmamışam da var. Bir dəfədə bacımla getdim. Həm orada Samir məndən var, ona yaxınlaşdı. O da etdim, biz sizə anca eləyə bilərik, layihə institutları. Onlar layihəni təsdiq eləyəndən sonra, yəni biz gözümüzü bağlayaq, icazı verir sizə tikin taparasınız. Mən aydın ki, mənim imkanım yoxdur orada nəsə tikməyə. Aydın ki, yox, biz sizə belə maddi kəhətlər və yaxud tikinti barədə köməkliyə yəmənməliyik. Mən çəkdiyim zəminlər istəmirəm də, bunlar da görürsün.